Herkes salamlayıram. Kanalımıza bugün yeni bir avtomobil modeli çekiliş olacak. Demek dostlar, Fiat Viarino avtomobili de bugünkü çekilişimizde. Maşın tam ideal vəziyyətdə, tam Alman istehsalı, Almanya'dan yeni gelip, maşının heç bir dərdi, heç bir səri, belə deyək, heç bir problemi yoxdur. Avtomobil tam ideal vəziyyətdədir. Sahibi tərəfindən satılır. Avtomobilin heç bir detalı dəyişilməyib. Tam işte ideal vəziyyətdədir. Sadəcə olaraq avtomobilin alt hissəsi gəmidən düşəndə yüngül sürtülüb deyə bu hissəsinə kraska dəyib. Avtomobilin altında yeni təzə təkərləri tam ideal şəkildə avtomobildir. Yəni ən çox bu avtomobili taksi üçün istifadə eləmək olar. Çünki avtomobil 1.3 motor dizeldir. 1.3 motor dizeldir. 2008-ci il buraxılışdır. Avtomobil sahibi tərəfindən satılır. Heç bir problemi yoxdur. Avtomobili alıb taksiyə tam şəkildə işlədə bilərsiniz. İndiki zamanda dizelə üstünlük verilir. Maşın tam ideal vəziyyətdədir. Ağ rəngdədir. Heç bir detalı dəyişilməyib. Heç bir yerdə çürüyü pası yoxdur. Almaq istəyən şəxs Bakı şəhərində baxa bilər və avtomobilin sahibinin öz nömrəsini qeyd edəcək. Demək dostlar, avtomobil arxa yüngül belə deyək, lehimli amortizasiya sistemindəndir. Arxa qoşqusu var. Heç bir problemi yoxdur. Altında çürüyü, pası qətiyyən yoxdur. Avtomobil Almaniyadan gəlib, sahibi birbaşa özü gətirib. Demək dostlar, sürücü qapısının daxilini gördüyünüz kimi heç bir cızığı, əziyi, vurğu yoxdur. Qapının tam detal şəklində çəkilişini eləyirəm. Özünüz gördüyünüz kimi maşın tam ideal şəkildədir. Arxa qapısı çəkilib arxaya açılır. Taksiyə əlverişli olduğu kimi bagajda və ekonomiyası da həmçinindir. Arxa bagajını göstərəcəm indi. Tam şəkildə nə istəsəz yerləşdirə bilərsiniz. Bagajı böyükdür. Siz, belə deyək də, sizin yük daşımağınıza və beş daşımağınıza heç bir maneçilik yaratmır. Tam böyük şəkildədir. Salona, belə deyək də, salona birbaşa qoşquludur. Avtomobilə istəyəndiyiniz halda bunları çıxardıb şüşəylə təmin edə bilərsiniz. Avtomobil gördüyünüz kimi heç bir detalında sürüyü pası yoxdur. Dizel təminatı ilə tam şəkildə işləyir. Avtomobil sahibi birbaşa avtomobili özü satır. Gördüyünüz kimi polunda çürüyü, əziyi, cırığı yoxdur. Avtomobil parça salonudur. Tam şəkildə bu sizenkalar qabağa gəlir. Bu sizenkalarla belə deyək də yükü qabağa çəkib yükü qura bilərsiniz. Şüşə qaldıranlar, ruçkalar tam işləyə vəziyyətdədir. Yəni burada demək olar ki, avtomobil sahibi tərəfindən başqa heç ara sürülməyib. Sadəcə olaraq iş ev sürülən avtomobil olub. Avtomobilin heç bir problemi yoxdur. Hörmətli izləyicilər, demək bu avtomobilin şit pribor sistemidir. Sadə ruldur, kondisionerdir, maqnitofonudur, tam şəkildə işləkdir. Mexanika karopkadır, 5 karopkadır. Hər bir belə deyək də sistemləri işləyir. Zırqaqa qoyulan yer əlavə olaraq 18 voltla da təmin olunub. O, yəni belə deyək də işıq qoşmaq, əlavə olaraq harası balığa gedirsiniz ya harası istirahətə gedirsiniz, projektoru qoşmaqla tam şəkildə təmin olunur. Avtomobilin damı parça damdır, Alcantar 4 parça damdır. İstəyən şəxslər birbaşa avtomobilin sahibi ilə əlaqə saxlayıb avtomobilə baxa bilərlər. İdeal vəziyyətdədir. Tam şəkildə avtomobil özünüz gördüyünüz kimi ideal şəkildədir. Mən indi sizə sürücü sükanını tam yaxından göstərəcəm. Demək dostlar, işıq sistemləri tam şəkildə işləyir. İşığın gücünü almaq, azaltmaq, sağa sola döngər.
rola aşağı eləyib yuxarı eləmək. Şüşəsilənlər tam şəkildə ideal vəziyyətdə işləyir. Avtomobil heçərdən udar, vuruq görməyib. Sadəcə olaraq göstərdiyim yerdən sürücü tərəfin arxasa qapısından gəmidən düşəndə, gəmidə yüngül əziyyə olduğuna görə kraska dəyib. Tam şəkildə avtomobil ideal vəziyyətdə otursun. Yenə xatırladırım, avtomobilin sahibi şəxsən özü avtomobilini satır. Vasitəçi ortalıqda yoxdur. Yəni qiymət baxımından da tam şəkildə özünüz avtomobil sahibindən əlaqə nömrələri aşağıda qeyd olunca avtomobil sahibindən danışa bilərsiniz. Avtomobil sahibi avtomobili 11.500 manata verir. Demək 2008-ci il dizel, 130 min yürüyüşü var, 1.3 motordur, 11.500 manata deyir. Real alan şəxslərə yüngül endirim olacaq. Yəni, yenə deyirəm, çoxlar zəng edir, deyir ki, bəs qardaş, 1000 keç, 900 keç, 1500 keç. Yüngül endirim eləyəcək avtomobil. Avtomobil sahibi avtomobili, belə deyək də, ikinci əl kimi idarə eləyib. Demək olar ki, heç sürməyib. Altında yeni təkərləri, yağı tədə dəyişilib, antifrisi tam Almandan gələn antifrisi üstündə, nakladkaları ideal vəziyyətdədir, amortizatorları, fasonlu çaşqası, apornusu tam şəkil idealdır. Yəni bir sözlə belə deyək də, avtomobili al, otur, sür. Yəni sür deyəndə də sür ürəyi istəyir bu Azərbaycan hansı bir uzaq bölgələrinə, heç bir problem yaratmayacaq. Ekonom sistemlə də sürə bilərsiniz. Tam ekonomdur. Çünki 1.3 motor dizeldir. Yük götürmə qabiliyyəti tam şəkildə var. Yük götürəndə belə avtomobil əziyyət çəkmir. Bugünlük bu qədər dostlar. Avtomobil sahibinin nömrəsini aşağıda qeyd eləyəcəm. Avtomobilin qiyməti 11.500-dür. Yüngül endirim olacaq. Sağ olun dostlar. Gələn görüşlərə dək.